təəssüflər olsun ki, bir qısa müddətdən sonra bəzi dövlət məmurlarının səhvi nəticəsində mənim bu əlilliyim müddətsiz deyil, müddətli kimi qeyd olunmuşdur. Yəni səhv müddətli kimi sistemi vurmuşdular. Kanalımıza müraciət edən Ağdam rayon sakini Rüfət Məmmədov bildirir ki, onun ayağında anadan gəlmə narahatlıq olduğu üçün ona 1994-cü ildən müddətsiz əlillik təyinatı aparılıb. Şikayətçi deyir ki, bəzi məmurların səhvi nəticəsində onun müddətsiz əlilliyi müddətli əlilliklə əvəz edilib və bir ildir ki, onun pensiyası dayandırılıb. Yenidən Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etsə də, onun işinə baxılmayıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı onun öz dilindən işləyək. Mənim şikayətim bundan ibarətdir ki, mənim hər şəxslərimdə anadan gəlmə problem olduğu üçün mənə 94-cü ildə pensiya təyin edilmişdir. 2010-cu ildə isə pensiya əlillik təyinatı müddətsiz qüvvəyə minmişdir. Yəni, mən müddətsiz əlilliydim. Və əsiflər olsun ki, bir qısa müddətdən sonra bəzi dövlət məmurlarının səhvi nəticəsində mənim bu əlilliyim müddətsiz deyil, müddətli kimi qeyd olunmuşdur. Yəni səhv müddətli kimi sistemi vurmuşdular. Və mən bunu yalnız 2021-ci ilin aprel ayında məlumatım olub və onda isə mən pensiyam dayanmışdır. Budur bir illik, mən pensiya almıram. Mənim pensiyam niyə dayanmalıdır axı? Mən axı 3-cü qrup ömürlüydüm, müddətsiz idim. 2010-dan bəri mən müddətsiz idim. Bu da mənim sənətim. Baxın, Məmmədov Rüfət Barətoğlu 2010-cu ildə müddətsiz almışam. Bax, bunun sənəti adiyyəti üzərə qurumlara şikayət elədim, sənəti göstərdim. Mənə dedilər ki, sənə bir köməklik eləyə bilmirik. Sən onu yalnız komissiyadan keçməlisən. Traumatologiyadan da rəy almışam. Buradakı traumatologiyanın rəyini, burada da hamısını yazır. Lakin mənim əlilliyimi bərpa eləmirlər. Bu da ki, mənim əlillik fəskəndə 97-ci ildən bəri bu əlillik verilib mənə. Yəni məndə sənədlər hamısı qaydasındadır. Yollandım bərpa mərkəzinə ki, aparım burada nazirlikdə. Mən bu əlillik, müddətsiz əlilliyimi də göstərim ki, mən oradakılar mənə bir köməklik göstərsin. Lakin getdim bura, mənə qəbul eləyən olmadı. Hansısa bir səlahiyyətli şəxsin yanına girə bilmədim. Dərdimi deyə bilmədim. Ancaq mənə məlumat şöbəsində vurdular sistemdə baxdılar ki, həqiqətən mən deyən kimidir. Mən müddətsiz almışam. 94-cü ildən bəri pensiyalıyam. 2010-cu ildən müddətsiz almışam. Və lakin iş onlar da təəccüblü qaldı ki, bu necə ola bilər? Müddətsiz üçün vurun müddətdir. Onlar da onu bilmədi. Amma məni səlahiyyətli şəxslər qəbul eləmədi. Və mən oradan da kör peşman qayıtdım geri. Yəni mənim də ki, öhdəliyimdə 3 dənə az yaşlı körpə var. Mənim başqa gəlir yerimdə yoxdur. Mənim iş qabiliyyətim yoxdur ki, gedəm mən işləyəm. Ayaq üstə çox hərəkət eləyə bilmirəm. Mənim ayaqlarım ağrıyır. Buradan üst tutub deyirəm cənab prezidentimizə. Xahiş edirəm sizdən. Mənim səsimə səs verəsiniz. Bu qədər haqsızlıq olmaz. Bu qədər dövlət məmurları vətəndaşlara baxmır. Dövlət məmurları vətəndaşları demək olar ki, saymır. Məmurun qabana getsən ki, nəsə bir söz deyəsən ki, səni qəbul eləmirlər. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə, Məmmədov Rüfət Baratoğlunun əlilliyinin qiymətləndirilməsi məqsədi ilə tibb müəssisəsi tərəfindən elektron sistemə göndəriş daxil edilib. Müəyyən edilib ki, göndərişdə vətəndaşın ixtisaslaşmış müəssisədə keçirdiyi müayinələr yetərli deyil. Bu səbəbdən də elektron sistem üzərindən imtina qərarı verilib. Daha sonra Rüfət Məmmədov Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Tibbi Sosial Ekspert Komissiyasının eksperti tərəfindən bu dəfə əyani şəkildə daha ətraflı müayinə edilib. Müayinə zamanı onun hazırki vəziyyətinin əlillik səviyyəsində olmadığı müəyyən edilmiş və ona diaqnozun əlillik əlaməti təyin etməməsi barədə qərar qəbul edilmişdir, deyə mətbuat xidmətindən bildirilib.